Dövlət Sərhəd Xidmətinin zabiti faciəli şəkildə vəfat edib. Xəbər zamanı bakupost.az istinadən xəbər verir ki, bugün Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin Cənub Regional Şöbəsinin əməkdaşı baş leytenant Əli Hüseyn Əlizadə Astaradan Lənkərana gələrkən rayonun Dəhnə kəndi ərazisində idarə etdiyi Mercedes markalı avtomobillə qəzaya düşüb. Qeyd edək ki, Əli Hüseyn Əlizadə ATV-nin tanınmış aparıcısı Vüsalə Əlizadənin qardaşıdır. O, üç bacının yeganə qardaşı olub.